Hər vaxtınız xeyir, hədəfdəyik. Məlum olduğu kimi 31 may 3-ün tarixlərində Bakıda enerji həftəsi keçirilir və tədbirlər çərçivəsində 28-ci Beynəlxalq Xəzər Neft və Qaz, eyni zamanda 11-ci Xəzər Beynəlxalq Energetika, həmçinin Yaşıl Enerji sərgiləri keçirilir. Və dünyanın 35 ölkəsindən 320-dən artıq şirkət tədbirin iştirakçısıdır. Bu beynəlxalq platformada çıxış edirlər. Və ölkəmizə dünyanın aparıcı ölkələrindən çoxsaylı rəsmilər də gəlib. Onlardan biri Amerika Birləşmiş Ştatlarının dövlət katibinin enerji ehtiyatları üzrə köməkçisi Jeffrey Payette, həm də bizim verilişimizin qonağıdır. Mr. Payette, welcome to our program. Cənab Payette, proqramımıza xoş gəlmisiniz. Sıx qrafikinizə baxmayaraq, bizə vaxt ayırdığınıza görə sizə minnətdarıq. Söhbətə görə sizə minnətdarım. And we are meeting within the Energy Week and Təşəkkür edirəm. Biz enerji həftəsi çərçivəsində görüşürük. Ötən gün siz rəsmi açılış mərasimində iştirak etdiniz. İlk növbədə sizin bu çərçivədə keçirilən bu sərgilərə münasibətinizi öyrənmək istərdik. Bakı enerji həftəsinin Azərbaycan və Xəzər regionu üçün əhəmiyyətini necə qiymətləndirirsiniz? Bu, möhtəşəm səfər oldu. Bu, mənə Biden administrasiyasının Azərbaycanla tərəfdaşlığa və ölkənizin Avropada və daha geniş regionda enerji təhlükəsizliyinin mənbəyi kimi oynadığı mühüm rola verdiyi yüksək dəyəri ifadə etmək imkanı yaratdı. Bu, Ukraynada səfir olarkən Rusiyanın neft-qaz ehtiyatlarından təzyiq kimi istifadəsinin fəsadlarını yaşamış, həmçinin Yunanıstanda səfir olmuş, Cənub qaz dəhlizinin tamamlanmasında iştirak etmiş biri kimi mənim üçün xüsusi əhəmiyyət kəsb edir. Səngəçalı kompleksinə baş çəkmək, enerji infrastrukturunuzun mühüm rol oynayan Cənub qaz dəhlizinin başlanğıc nöqtəsini görmək, həmçinin hökumətinizin də enerji sisteminin transformasiyası, dayanıqlı və Azərbaycan xalqının hədəflərini qarşılayan enerji sisteminin qurulmasına sadiqliyinə dair Prezident Əliyevdən açıq mesajları eşitmək imkanına sahib olmaq möhtəşəm idi. Cənab Payette, siz həmçinin Prezident İlham Əliyevlə görüşdünüz. Mətbuata açıqlamadan aydın oldu ki, siz enerji sahəsində yeni imkanlar barədə danışdınız. Bu görüş haqqında bir qədər ətraflı məlumat verə bilərsinizmi? Gələcək üçün yeni layihələri müzakirə etdinizmi? So, with your president, I talked about two issues. One is the disruption of global energy markets. Prezidentlə iki məsələ barədə danışdıq. Biri Rusiya-Ukrayna münasibətlərinin qlobal enerji bazarına mənfi təsiri ilə bağlı idi. Bu Azərbaycan neft və qaz ehtiyatlarının əhəmiyyətini daha da artırır. Biz Cənub qaz dəhlizinin dəyərinin, Azərbaycan ehtiyatlarının oynadığı mühüm rolun şahid olmuşuq. Avropanın enerji xəritəsinin dəyişməsi, IGB kimi əlavə layihələrlə əlaqədar qarşıdakı illərdə bu potensialın əhəmiyyəti daha da artacaq. Bu həftə mənim həmçinin Azərbaycanla, ölkənizin ehtiyatları ilə maraqlanan Rumıniya və Moldovanın energetika nazirləri ilə görüşmək imkanım oldu. Enerji sisteminin transformasiyası da eynilə bu qədər böyük əhəmiyyət kəsb edir. Sizin yaşıl hidrogen kimi sahələrdə gördüyünüz işlər, Xəzər dənizində külək enerjisi istehsalı perspektivləri, Gürcüstandan keçən və onun hüdudlarını aşaraq Avropaya gedən elektrik enerji interkonnektorları barədə çıxışlar məni çox sevindirdi. Bu, qlobal enerji sistemində bəlkə də 1970-ci illərdən bu yana ən dinamik məqamdır. Azərbaycanın mühüm rol oynadığı dünyanın başqa bir regionu, mənim kariyeramın bir hissəsini keçirdiyim Mərkəz Asiyadır. Hökumətlərimiz arasında çox mühüm tərəfdaşlıq var və bu, qarşıdakı aylarda daha da güclənəcək. Biz enerji sistemlərinin mənbələrini və marşrutlarını şaxələndirməyə, həmçinin yeni enerji sisteminin transformasiyası erasına hazırlaşmasına kömək etmək üçün Türkmənistan, Qazaxıstan və Mərkəzi Asiyanın digər ölkələri ilə əməkdaşlıq edirik. Əslində, biz enerji sisteminin transformasiyasından danışırıqsa, Azərbaycanın 2030-cu il üçün çox ambisiyalı planı var. Bildiyiniz kimi, istehsalı 30%-ə dək artırmaq. Bu, həm də azad edilmiş ərazilərin potensialı ilə əlaqədardır. Bu mənada Azərbaycanın potensialını necə qiymətləndirirsiniz?
potential in this regard. So I would answer. Mən sizin sualınıza ümumilikdə Azərbaycan nöqteyi nəzərindən cavab verəcəm. Çünki şəffaflığın təmin olunması, proqnozlaşdırma imkanının tənzimlənməsi baxımından məsələlər eynidir. Bu, beynəlxalq enerji sisteminin bir çox qaydalarının dəyişdiyi məqamdır. Məsələn, yaşıl hidrogen istehsalı, enerji, xüsusilə elektrik enerjisinin saxlanması üçün yeni texnologiyaların inkişafı. ABŞ-da da olduğu kimi, Azərbaycanda da əhəmiyyəti artacaq ötürücü xətlərlə bağlı məsələlər. Ölkələrimiz arasında daha bir ortaq cəhəti qeyd edərdim. Hər iki ölkə neft-qaz istehsalçısıdır. Hazırda Amerika Birləşmiş Ştatları dünyanın ən böyük qaz ixracatçısıdır və biz bu statusu qarşıdakı illərdə də qoruyub saxlayacağıq. Lakin biz eyni zamanda iqtisadiyyatlarımızı enerji sisteminin transformasiyasına hazırlamaq istəyirik. Çünki bu artıma, innovasiyalara təkan vermək üçün geniş imkanlar yaradacaq. Mən əminəm ki, Azərbaycan bu yeni enerji sənayesi üçün öz hüquqi strukturunu, tənzimləyici strukturunu inkişaf etdirdikcə, Amerika sənayesi, Amerika şirkətləri bu prosesdə iştirak edəcək. American industry and American companies will be part of that story. And actually, if you go back to the opening ceremony, you. Açılış mərasiminə qayıtsaq, siz açılış mərasimində Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden'in ünvanladığı məktubu oxudunuz. Special emphasis was placed on the market to central. Orada Azərbaycanın təşəbbüslərinə dəstəklə yanaşı, orta dəhlizə xüsusi diqqət yetirilir. It was also noted that there are. Ənənəvi sahilə yanaşı, qeyri-enerji məhsulları üçün də transit və daşıma imkanlarının mövcudluğu da qeyd olunub. ABŞ orta dəhlizdə Azərbaycanın rolunu necə görür? Azərbaycan's role in the middle corridor route. Azerbaijan is a critical gateway for the countries of Central Asia to access. Azərbaycan Mərkəzi Asiya ölkələrinin qərb bazarlarına çıxışı üçün mühüm qapıdır. Mərkəzi Asiyaya nəzər salsaz, bu ölkələr mürəkkəb ərazidə yerləşir. Şimalda böyük qonşusu var, şərqdə böyük qonşusu var. Cənubda İran və Əfqanistan var. Beləliklə siz mühüm rol oynayırsınız. Siz artıq bunu edirsiniz. Cənub qaz dəhlizinin başlıca funksiyası bundan ibarətdir. Mən Yunanıstanda səfir olarkən hər zaman deyirdim ki, bu layihə dünyanın ilk, ən böyük yeni infrastruktur layihəsidir. Çox mühüm, birgə nailiyyət olmaqla yanaşı, uzun illər ərzində birlikdə çalışan iki ölkənin hökumətlərinin səylərinin real nəticəsidir. Hazırda Rusiya-Ukrayna münasibətlərinin yaratdığı mənfi təsirlər fonunda, eyni ilə Mərkəzi Asiya ölkələri ilə birlikdə bəzi işləri görmək üçün fürsət görürük. Azərbaycan doğrudan da orta dəhlizin vacib və əsas komponenti kimi Zəngəzur dəhlizinin fəaliyyətə başlamasını nəzərdə tutur. Zəngəzur dəhlizinə həm avtomobil və hava nəqliyyatı, həm də Avropaya enerji nəqli daxildir. Amerika Birləşmiş Ştatlarının bu məsələyə baxışı necədir? Xəritəni başqalarının öhdəsinə buraxardım. Buna bazar aydınlıq gətirər. Əgər Bakı-Tiblisi-Ceyhan boru kəmərinə və Cənub qaz dəhlizinə baxsaq, görərik ki, siz artıq bunun necə edildiyini göstərmisiniz. Nə yaxşı ki, o vaxt bu layihələrə sərmayə qoyulub. Nə yaxşı ki, sələflərimiz o vaxt həmin layihələrin həyata keçirilməsinə ehtiyac olduğunu qabaqcadan görüblər. Çünki bunların ərsəyə gəlməsi, bəhrə verməsi 10-15 il vaxt aparan böyük mühəndislik layihələridir. Yeni enerji iqtisadiyyatı və bu xüsusda olan bütün məsələlər üzərində işləyərkən, onların mahiyyətini daha da dərindən anladığımızdan əmin olmaq istəyirəm. Siz orta dəhlizə qeyd etdiniz. Bizim orta dəhlizə güclü dəstək verməyimiz, Prezident Bidenin ünvanladığı və həmin açılış mərasimində səsləndirmək şərəfinə nail olduğu məktubda da öz əksini tapıb. Görülə biləcək daha çox işlərə gəlincə, enerji sisteminin transformasiyası haqqında düşünərkən, Mərkəzi Asiyada zəngin minerallar ehtiyatlarına sahib olan bir sıra ölkələr var. Azərbaycanın zəngin neft ehtiyatları 100 illərdir davam edən iqtisadi inkişafında tutduğu yer kimi, bu məhsullar da gələcəyin elektronlara,
bateriyalar və ambarlara əsaslanan enerji sistemi üçün çox önəmlidir. İndi keçid dövrüdür və sizin ölkəniz bir çox baxımdan bunun ortasında yerləşir. Mr. Payet, actually we do know that the Russian-Ukrainian war actually. Cənab Payet, Rusiya-Ukrayna müharibəsi qlobal səviyyədə diplomatik siyasi münasibətlərə təsir göstərib. Bu təsir enerji sektorundan da yan keçməyib. Əslində bu dünyanın enerji xəritəsinin dəyişməsi kimi qiymətləndirilir. Revision to global energy map. Azərbaycanın, xüsusilə son 15 ayda qlobal enerji xəritəsinə təsirini necə qiymətləndirirsiniz? İcazənizlə, sualın cavabına Prezident İlham Əliyevlə görüşdə dediyim sözlə başlayayım. Biz Azərbaycanın Rusiya-Ukrayna müharibəsində tutduğu aydın mövqeyini yüksək qiymətləndiririk. Beynəlxalq hüquq normaları kobud şəkildə pozulub. Ukraynadakı bütün yerli neft zavodları bağlı olduğu bir vaxtda Sokarın bu ölkəyə yanacaq məhsulları ilə verdiyi mühüm dəstəyi xüsusi qeyd etmək istəyirəm. Bu məsələnin bir tərəfi. Siz soruşdunuz ki, bu Azərbaycan üçün nə deməkdir? Avropa yeni çağırışlarla üzləşib. Çünki 40 il ərzində Rusiya enerji infrastrukturlarını qurub. Avropa bazarlarını təmin etmək üçün qaz kəmərləri çəkib. Siz özünüz gördünüz ki, biz qürur duyduğumuz transatlantik tərəfdaşlarımızın da köməyi ilə Avropanı qısa zamanda Rusiyanın neft, qaz və kömür təchizatından necə uzaqlaşdırdıq? Avropanın enerji bazarında, xüsusilə də təbii qaz təchizatında böyük boşluq yaranıb. Bu boşluğun doldurulmasında Azərbaycan çox böyük rol oynayır. Bu, ötən il Ursula von der Leyen'in Prezident Əliyevlə zirvə görüşündə və hazırda həyata keçirilən Cənub Qaz Dəhlizi ilə təbii qaz nəqlinin həcminin əhəmiyyətli dərəcə artırılmasına dair öhdəlikdə də vurğulanıb. Amerika Birləşmiş Ştatları bunu dəstəkləyir. Sonuncu sualım. İki gündür Bakıdasınız. Əminəm ki, ölkəmiz haqqında təəssüratlarınız tamaşaçılarımız üçün də maraqlı olar. Əlbəttə, öncə onu demək istəyirəm ki, həmsöhbət olduğum hökumət rəsmiləri, onlarla mürəkkəb məsələlərlə bağlı söhbətlərimiz, müvafiq baxışlarınızın yaxınlaşması məndə böyük təəssürat yaratdı. Həm də burada 3 il yaşadığım Kiyevi mənə xatırladan nüanslardan həzz aldım. Çox sevdiyim Lvov şokolad brendinin şəhərin mərkəzindəki mağazasını görməyimə çox şad oldum. Kiyevdə mənim evimdən 200 metr aralıda da həmin mağazanın filialı var idi. Bundan başqa BP ilə bu dəfəki səfərimdən danışmışdım. Azərbaycan tarixində neft-qaz sənayesinin nə qədər böyük yer tutduğu haqqında öyrənmək imkanım oldu. Bu mənim üçün xüsusilə maraqlıdır. Çünki bir həftə əvvəl şimalda bizim Alyaska ştatında oldum. Alyaskanın qubernatoru mənə dedi ki, əgər burada neft kəşf olunmasaydı, Alyaskanın bir ştata çevrilməsində, onun təhsildən infrastruktura dək, müasirləşməsində rol oynayan neft sənayesi olmasaydı, müasir Alyaska mövcud olmazdı. Bu da bizim ölkələrimizin ortaq nöqtəsidir. Bu səfərdən əlaqələrin inkişaf perspektivləri baxımından nikbin ayrılıram. Siyasi baxımdan bu perspektivlərə investisiya yatırılmasını dəstəkləyirəm. Xüsusilə də mövqelərimizin üst-üstə düşməsi məni çox sevindirir. Enerji sisteminin transformasiyasının zəruriliyi ilə bağlı həm fikir olmaqdan, metan qazının azaldılması və karbon qazının toplanması kimi mürəkkəb məsələlər də daxil olmaqla, neft-qaz sənayesində gördüyümüz işlərin ətraf mühitə həssaslığının təmin olunmasının zəruriliyi ilə bağlı ortaq mövqe, hökumətlərimizin enerji təhlükəsizliyi sahəsində yaxınlaşması, bir sözlə, birlikdə görüləcək çox iş var. Bilirəm ki, Prezident Biden, dövlət katibi Blinken və bütün administrasiya bu sahələrə qoyduğumuz investisiyanın gücləndirilməsini dəstəkləyir. Çünki bu ölkələrimizin gələcəyi ilə bağlı vacib məqamlara xitab edir. Həm iqlim, həm enerji sisteminin transformasiyası, həm də Avropanın təhlükəsizliyi baxımından. Mr. Boyd, thank you so much for your time. Thank you for the conversation. Mən təşəkkür edirəm. Bakı Enerji Həftəsi çərçivəsində ölkəmizdə səfərdə olan Amerika Birləşmiş Ştatlarının dövlət katibinin enerji ehtiyatları üzrə köməkçisi Jeffrey Payatın nəzər nöqtəsini eşitdik. Görüşənədək.